İnsan çox şeydən mənfəət əldə edə bilər. Lakin ən böyük qazancımız övladlarımız və etdiyimiz xoş əməllərdir. Yaxşı övlad yetişdirmək üçün yaxşı valideyn olmağa bacarmaq. Özgü övladına himayə durmaq üçünsə xoş əməl sahib olmaq lazımdır. Özgü övlad demişkən onu doğmalaşdırmaq elə də hər insanın görə biləcəyi iş deyil. İstər mənəvi, istər maddi baxımından. Ölkəmizdə övladlığa götürülən uşaqlar əsasən körpə olurlar. Bəs ağlı kəsən yaşda olan uşaqlar necə? Təəssüf ki, onlar o qədər də arzu edilmir. Elə buna görə 3 yaşdan yuxarı uşaqları övladlığa götürənlər ilk dəfə aylıq müavinət alacaqlar. Sosial müavinətlər haqqında qanuna təklif olunan dəyişiklik bir çox kimsəsiz uşağın üzünü güldürəcək. Təklifdə nələr yer alıb, yeniliklər özündə nələri ehtiva edir, əməkdaşımız Xəyali Əzizin süjetində. Yaxşı valideyn olmaq nə vəzifədir, nə də buna görə adama maaş kəsirlər. Bu bir vicdan məsələsidir. Həyatın bu qanununu nə məhkəməyə çıxarırlar, nə şəxsiyyət vəsiqəsində yazırlar, nə də başqa yerdə. Heç övladını dünyaya gətirəndə, qucağına alanda da valideyn olmuşsan. Dünya boyda xoşbəxtliyə qucaq olmağı bacarmaqdır valideynlik. Elələri var ki, özünü bilə-bilə bu xoşbəxtlikdən məhrum edib. Səbəblər çoxdur, nəticə isə bir. Ata-ana qayğısından məhrum körpələr. Xədicə kimi, 3 ildir sığınacağın sakinidir bu məsum. Rəssam olmaq istəyən qızcığazın gələcəklə bağlı tək arzusu bu deyil təbii ki. Hər diləyindən əvvəldə gəlir valideyn istisinə duymaq, ana yeməyi yemək, ata qayğısını hiss eləmək. Yəkə bir yerə gedmək istəyirəm, bir dənə ata qalmasın. Sonra kim olsun orada? Bacım olsun, qardaşım olsun, atam olsun. Bəlkə də balaca Xədicə öz doğma ata-anasını heç vaxt qucaqlaya bilməsə də ona bu sevgini verə biləcək ailə tapıla bilər. Amma bu da bir qədər çətin məsələdir. Acı reallıqdakı Azərbaycanda daha çox 3 yaşına da körpələrin övladlığa götürülməsinə üstünlük verirlər. Xədicənin də 8 yaşı olduğunu düşünəndə adamın ürəyi yanır. Statistikada təsdiqləyir ki, ölkə üzrə övladlığa götürməklə bağlı müraciətlərin az hissəsində 3 yaşdan yuxarı uşaqların adı var. Bu hələ məsələnin yaxşı tərəfidir. Sağlamlıq imkanları məhdud uşaqları övladlığa götürmək istəyənlər isə heç yoxdur. Biz mərhəməti aşılayırıq, biz xeyriyyəçiliyi aşılayırıq, biz sevgini aşılayırıq. Amma sevgimiz ancaq 3-5 yaşda mı dayanır? Bunun təbliğatı aparılmalıdır. Bir çox inkişaf etmiş ölkələrdə fiziki qüsurluq, əqli qüsurluq, xüsusi qayğıya ehtiyacı olan uşaqların övladlığa götürülməsinin çox böyük kampaniyaları aparılır. Sizin ona verəcəyiniz tərbiyə, sizin onunla aparacağınız iş, sizin ona verəcəyiniz sevgi o uşağın 5 yaşdan sonraki da formalaşmasını gözəl eləyə bilər. Ümumi mənzərəni nəzərə alaraq yuxarı yaş qrupunda olan uşaqların övladlığa verilməsi ilə bağlı yeni layihə hazırlanıb. Belə ki, 3-18 yaş arası o cümlədən 18 yaşına dək sağlamlıq imkanları məhdud uşağı övladlığa götürən şəxslərə müavinət ödəniləcək. İlkin olaraq müavinətin məbləği 160 manat, fiziki məhdudiyyətli uşaqlara görə 480 manat müəyyən edilib. Layihədə bu kateqoriyadan uşaq övladlığa götürənlər əlavə olaraq həm təhsil, həm də vergi məcəlləsinə edilən dəyişikliklərdən yararlana bilər. Orta ixtisas və ali təhsil alan uşaqların, valideyn himayəsindən məhrum olmuş uşaqların təhsil haqqının dövlət büdcəsi hesabına maliyyələşdirilməsi ilə bağlıdır. Təklif olunan dəyişikliklə övladlığa götürən şəxslər də, sağlamlıq imkanları məhdud olan uşaqları övladlığa götürən şəxslərin də muzlu işdən vergi tutulmalı olan gəlirləri 200 manat məbləğində azaldılacaqdır. Layihə artıq Milli Məclisə təqdim olunub və müzakirəyə çıxarılıb. Millət vəkilləri arasında güzəş məbləğinin artırılması ilə bağlı təklif irəli sürənlər var. Çünki nəzərə alsaq ki, bugün sağlamlıq imkanları məhdud uşaqları övladlığa götürənlər elə də çox deyil, o zaman dövlət büdcəsi bu dəyişiklikdən heç də böyük zərər görməz. Təbii ki, təkliflər bununla bitmir. Maddə 9-da 3 il əvvəlki 3 il üçün ödənişin həyata keçirilməsi təklif olunur və qeyd olunur daha doğrusu və əslində təklif deyil, qanunda əks olunmuşdur. Və düşünürəm, bu müddət də qısa müddət. Üstən sağlamlıq imkanları məhdud olan vətəndaşlarımız üçün uşağı övladlığa götürən zaman kifayət qədər xeyli xərclər baş verir və o baxımdan təbii uşağın yaşından asılı olaraq professional müddətin göstərməsi daha məqsəd uyğun ola bilər. Çünki bəzi hallarda daha gec müraciət edə bilər və nəticə itibarən bu
bu müddətə baxılması və müddətin dəqiqləşdirilməsi daha məqsədə uyğun olar. Növbəti maddədə isə əvvəlki dövrlər üzrə hesablanmış vəsait aylar üzrə bölünür və növbəti aylara əlavə ediləcəyi qeyd olunur. Təklif budur ki, valideynlərə və ya həmin vəsaiti alma hüququ olan vətəndaşlara aylar üzrə hesablanan vəsaitin birdəfəlik ödənilməsi sosial baxımdan daha məqsədə uyğun olar. Çünki ailə üçün bu vəsait daha ciddi maliyyə yardımıdır. Qeyd edək ki, müavinətlər valideynlərin birinə veriləcək. Bunun üçün uşağın övladlığa götürülməsi haqqında məhkəmənin qanuni qüvvəyə minmiş qətnaməsi təqdim edilməlidir. Müavinətin dayandırılması isə uşaq vəfat etdikdə və ya itkin düşməsi haqqında məhkəmə qətnaməsi olduqda baş verir. Layihə qəbul olunduğu təqdirdə müavinətlər 2020-ci il yanvarın 1-dən müvafiq şəxslərə təyin olunacaq.